Mayın 31-də rəsmi qarşılama mərasimindən sonra Prezident İlham Əliyevin və Polşa Prezidenti Andrzej Dudanın təkbətək görüşü olub. Görüşdə ölkələrimiz arasında münasibətlərin müxtəlif sahələrdə uğurla inkişaf etdiyi qeyd olundu. Əlaqələrimizin daha da genişləndirilməsi üçün yaxşı imkanların olduğu vurğulandı. Polşa Prezidenti Andrzej Dudanın Azərbaycana rəsmi səfərinin iki tərəfi münasibətlərin genişlənməsinə töhfə verəcəyi bildirildi. Söhbət zamanı iki tərəfi münasibətlər və qarşılıqlı maraq doğuran məsələlər ətrafında fikir mübadiləsi aparıldı.